ordumuzun qəhrəman əskərlərindən biri işğaldan azad edilən ərazidə video çəkib. Uninfo az xəbər verir ki, video qısa müddətdə bütün sosial şəbəkələrdə ən çox izlənilənlər siyahısına daxil olub. Yayımlanan videoda ermənilərin gizləndiyi müşahidə postu görüntülənib görüntüləri təqdim edirik. Şükür Allah, buranın da azad edilir. Baxın, baxın bu küçüğün balalarının yatdığı yerlərə baxın. Baxın müşahidələrinə, baxın bunların müşahidə yerlərinə baxın. Baxın. Baxın müşahidə yerlərdir bunların. Şükür Allah, buranın da azad elədik. Allahın izni ilə. Baba, bunlar burada yatırmış. Bak, it kimi bak. Bunlar burada yatırmış. Bak, bura snayperçinin yeridir. Baxın. Baba, baxın necə nazik qruplar görünmür. Heç bana baxın. Hamısını qov. Telefon xəttlərinə zədənə baxın bunların. Uğraşlarım. Baxın. Ana, bak, zor baralayan bollet. Peyhisər. Şərəfsiz, baxın, baxın, yüksəkliyə çıxıram.